vabşə rastlaşaça s gənclər, tələbələrlə Dünyə Azərbaycanlılarının 5-ci qurultoy kimi iri tədbirin işğaldan azad edilmiş Şuşada keçirilməsi böyük hadisədir. Fikir verin, Dünyə Azərbaycanlılarının qurultoyu Şuşada keçiriləcək. Biz bu hadisəni illər boyu gözləmişik. Bu barədə dua etmişik. Çox yaxşı haldır ki, bu tədbir işğaldan azad edilmiş Şuşada keçirilir. Biz hamımız Azərbaycan prezidentinin çıxışını gözləyəcəyik. Belə ünsiyyət nəticəsində təkcə onlar yox, mən özüm də müəyyən təcrübə qazanıram. Bizim gözəl gənclər nəslimiz var. Bakıda çox yaxşı gənclər var. Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunda bizim gənc həmyərlərimiz oxuyur. Beynəlxalq Münasibətlər İnstitutunda Azərbaycanlı tələbələrdən ibarət komanda fəaliyyət göstədir. Onlarla görüşməyə çox şadam. Hamısı vətənpərvər gənclərdir. Hamısı öz ölkəsini sevir. Bilirəm ki, onlar universiteti bitirəndən sonra öz vətənlərinə qayıdacaq. Öz ölkəsinə faydalı insanlar olacaq. Bizim Azərbaycanlı gənclərin gözündə bir nur var. Bu nurlu gözlər hər şeydən gözəldir.